Bu evdə çoxuz var. Amma həqiqəti hamı bilmir. Qardaş xəbərsiz yaşayır. Bacı qorxu içində. Oğul sükutda. Sən onun əlindən tutub çıxırsan, gəzməyə gedirik deyirsən, o susur. Anlamaq üçün balacadır, səni satmaq üçün isə səni çox sevir. Evdə düşünürlər, işdir yol düzdür. Vaxtında qaydırsan, sanki müqəddəssən. İçindəki çatları heç kim görmür. Hər şeyi daşıyan tək bir uşaqdan başqa. Sən ona baxışlarla susmağı öyrətdin. Dedin desən hamımıza bəla olar. O bu yükü tək daşıyır. Halbuki sadəcə oğul olmalı idi. Bacı həqiqəti bilir, qorxu ilə yaşayır. Qardaş heç nə bilmir, qaranlıqda təmizdir. Oğul hər şeyi görüb, sözlər kilitdə. Sənin yalanın hamı üçün bir ev olub. Ana səni təmiz, qızıl sayır. Bilsə ürəyi bu soyuğa dözməsən. Talelərlə oyun oynayırsan, amma həqiqət gəlir ona gəlmə deyə bilməzsən. İşdə işim var, bir saat çıxmalıyam. Sən kişilərə qaçırsan, gözlərdən gizlənib. Sonra qayıdırsan, güya heç nə olmayıb. Sanki bu həyat bir film olmayıb. Bacıya hər şeyi danışım. Danışmama olan oldu balaca oğlum. Və o qorxur, özü üçün yox. Qorxur ki həqiqət ananı öldürər. Qardaş yanındadır, gülür, korluqda yaşayır. Həqiqətin qaranlıqda durduğunu bilmir. Sən də bundan günbəgün istifadə edirsən. Həyatını yalan üzərində nazik şüşə kimi qurursan. Bacı həqiqəti bilir, qorxu ilə yaşayır. Qardaş heç nə bilmir, qaranlıqda təmizdir. Oğul hər şeyi görür, sözlər kilitdə. Sənin yalanın hamı üçün bir ev olub. Ana səni təmiz, qızıl sayır. Bilsə ürəyi bu soyuğa dözməzsən. Talelərlə oyun oynayırsan, amma həqiqət gəlir ona gəlmə deyə bilməzsən. Onun 12 yaşı var, gözlərində hökm. Bu qapıda görməməli olduğu qədər şey görüb. Sən onun sadəcə uşaq olmaq haqqını aldın. Öz qaranlıq yolunun şahidinə çevirdin. Mənə deyirdin, sən mənim üçün dəyərlisən. And içirdin ki getməyəcəksən, mənimlə qalacaqsan. Amma bir anlıq ehtirası seçdin. Ev adlanan hər şeyi satdın. Əgər bu mahnı sənə çatarsa, qoy nifrət yox, son şans olsun. Oğul sustuğu bacı qorxu ilə yaşadığı vaxtda hələ də bu qaranlıqdan çıxa bilərsən. Bəlkəm həqiqət illərlə susur, amma o həmişə qaridir. Və sən oğlunun gözləri ilə.